Azərbaycanda yeni doğulan körpələrin 50% 1 yaşadək ana südü ilə qidalanıb. Bu rəqəm ötən 25 ildə 2 dəfə artıb. Ölkənin baş pediatri, Elmi Tədqiqat Pediatriya İnstitutunun direktoru Nəsib Quliyev, Səhiyyə Nazirliyi və BMT-nin Uşaq Fondu, UNICEF-in Azərbaycanda ana südü ilə qidalanma həftəsinin başlaması münasibətilə təşkil etdiyi mətbuat konfransında belə dedi. Bildirdi ki, indi pediatriyanın qarşısında duran mühüm məsələlərdən biri ana südü ilə qidalanmanın təbliğidir. Bizim əsas məqsədimiz odur ki, bizim dünyaya gələn körpələrimiz anaları tərəfindən hər 100 anadan ən azı 98-i öz uşağını ana südü ilə təbii yolla bəsləsin. Ana südü ilə qidalanma təkcə körpənin fiziki və əqli inkişafı baxımından faydalı deyil, həm də ananın sağlamlığına əhəmiyyətli və effektiv təsir edir. Pediatrlar körpənin həyatını ilk 6 ayında mütləq şəkildə ana südü ilə qidalanmasını tövsiyə edirlər. Nəsib Quliyev deyir ki, uşaqlar ən azı 2 yaşadək ana südündən asılı olur. Uşaq da, uşağın immun sistemi də, böyümə göstəriciləri də 2 yaşa qədər ananın südündən birbaşa asılı vəziyyətdə olur. Əgər uşaq ana südündən məhrum olursa, onda uşaqda immun sistemin böyük defekti yaranır, böyümə və inkişaf qüsurları əmələ gəlir, baş beynin inkişafında çoxlu defektlər, problemlər meydana çıxır. Süd verən analarla müqayisədə, süd verməyən analarda 7 dəfəyə qədər çox rast gəlir döş vəzinin xərçəng xəstəliyi. Azərbaycanda ana südü ilə qidalanmanın təbliği istiqamətində silsilə tədbirlər keçirilir. 1994-cü ildə Səhiyyə Nazirliyinin nəzdində ana südü ilə qidalanma üzrə Milli Komitə yaradılıb. Ölkədə qanunvericilik səviyyəsində də bu məsələnin tənzimlənməsi yönümündə işlər aparılır. 2003-cü ildə qəbul edilən körpələrin və erkən yaşlı uşaqların qidalandırılması haqqında dövlət proqramı ilə Azərbaycan bu sahədə proqram qəbul edən ölkələr sırasında öncülər siyahısına daxil olub. 2014-2020-ci illəri əhatə edən Azərbaycanda ana və uşağının sağlamlığının yaxşılaşdırılması dövlət proqramında isə uşaqların ana südü ilə bəslənməsinə xüsusi bölmə ayrılıb. Ana südünün tətbiqi istiqamətində xarici təşkilatlarla birgə layihələr də həyata keçirilir. Hazırda Azərbaycan hökuməti və BMT-nin Uşaq Fondu UNICEF 2016-2020-ci illəri əhatə edən layihə gerçəkləşdirir. Təşkilatın Azərbaycan nümayəndəliyinin rəhbər müavini Min Yuan deyir ki, əməkdaşlıq proqramının əsas hissəsi erkən uşaqlıq dövrünün mühüm komponenti olan ana südünün tətbiqi ilə bağlıdır. Uşaqların ana südü ilə qidalandırılması asan proses deyil. Analar qidalanmadan əlavə iş, təhsil, ailəyə diqqət kimi önəmli məsələlərlə məşğuldur. Bunu nəzərə alaraq, körpənin ana südü ilə qidalanması üçün cəmiyyətin bütün üzvləri anaya dəstək verməlidir. Bu sahədə müəyyən siyasi qərarlar qəbul edilməlidir. Azərbaycanda analara 4 ay müddətinə ödənişli analıq məzuniyyət verilməsi yetərli deyil. Anaya körpəsini südlə qidalandırılması üçün daha çox vaxt verilməli və ictimai yerlərdə bunun üçün şərait yaradılmalıdır. Bu il Təşkilat və Səhiyyə Nazirliyi ana südü ilə qidalanmanın göstəricilərinin aşağı olma səbəbləri ilə bağlı çevik qiymətləndirmə aparıb. Məlum olub ki, bəzi insanlar ana südünün faydasının nədən ibarət olduğunu bilmir. Bundan əlavə, analara səhiyyə müəssisələrində həkimlərin verdiyi məlumatlarla süni qidaların reklamlarındakı məlumatlar arasında ziddiyyət yaranır. Və bu da analarda çaşqınlıq yaradır. Buna görə də ana südü ilə qidalanma həftəsi çərçivəsində paytaxtda və bölgələrdə keçiriləcək tədbirlərdə maarifləndirici məlumatların paylanılmasına üstünlük veriləcək. Nailə Həsənova, Əli Surxayoğlu, CBC.